kabara yer inerleri. Şu anla buyruk duyanlar birin yep oynarda. Şu an bunun buyruğun yep birinde orada leşeli. Tabiatın yiyası var. Gelsinler baksınlar. Bir de 5 tane ne var onda birin canavar yiyor. Lakin kırmızı kitaba düşen heyvandır. Koymurlar vurmağa, gün sabah kapıya gelip tüyomuzu cüyemizi de yiyebilir. Özümüzü de yiyecek, gün sabah tüyomuzu da yiyecek. Gece çöle çıkabilmeyiz. Hatta özümüzü de yiyecek. Geceler çöle çıkabilmeyiz korkusundan. Körpemiz var, ondan sonra korkusam da yaşayalım. Bir araba yorgun getireni gelip tutup bizi cermeliyiz. Mal koyun neyle? Göz kabağındadır kardeş, bak. Yavrat saç bunu, boşuna dönerim. Nazarasızdır, canava gelip kendisine girir. Mal heyvan adam öz yanına bırakmır. Bura bak. Korkusundan heyvan öz yanına bırakmır adam. Köşüp şundan. Yip şip. Bunu hep alan da almayacak. Mecbur satacaksın ilk defa yeriyorsan. Çünkü buna değer şey. Ucuzluk var bunda kardeş. Durup satarsan cevap çağır evinde tutacağız Allah aşkına. Kardeş bunu ne sat da canavar yiyor. Bak derlerdi buna. Heyvan yanına bırakmır adam. Baytan hekim de sağ olsun ki dünün geldi muayene eyledi. Ne cür lazımdı. Dikiş attı ondan sonra. Kudza karşı iğne derme vurdu çıktı gitti. Yani o insan eline geleni eleyip. Baksınlar tabiatın yersi var, baksınlar kabağını alsınlar. Bizler malları haramızdaydı, çalı ötürəcəyik, özümüz de korkuruq çalıya gitməyə, özümüzü canavar yiyəcək. Uzaqda deyil, yaxındadır canavar. Götürürük, parçalayır. Keçən neçə nə qədər, neçə dənə malımızı yiyin. Və biz hara ötürək, indi bugün inəyimizi yiyib, sabah da özümüzü yiyəcəyik. Və biz korkuların gözü hara baxır. Gelsinler, ya dursunlar, ya vursunlar, ya da ki vursunlar. Qadağa da koyulub ki, canavarı vurmaq olmaz. Özümüzü yiyəndən sonra ne yiyəcəklər? Onunla qətnəzərdə kətdə iş yoxdur, yoxamız amaz gözünü mala qoyuna tikib. Yox, uşaqlarımız yoxdur. Təsərrüfata tikib, bəli, təsərrüfat, ancaq təsərrüfat. Təsərrüfata gəlir canavar yeyin. Hər səhər malı çalıyor. Saat 9-da ötürsən, 11-in yarısı quyruğu yox, gəlin üstüne. Mən ötürə bilmirəm, bəli, çalıyor, qorxuram. Qadın xeylağıdır, kim aparmalıdır? 5 dəyin nə saxlayır, onda birinin quyruğunu yiyib. Bu nəyə lazım olacaq bundan sonra? Baxsana sağalacaq, baxsana bala yedizdirəcək, açana özünə gələcək. Gördüyünüz kimi canavar çalada məsələn çoxdur, çaladır ora. Orada heyvanlarımızı yer. Bizim otlaq sahəmiz var. Vay elə! Tək yolun o yüzden 30-32 hektar yerdir. Onu da bizim bələdiyyə satıb almış. Satıb qalmış indi özümüz belənsib, çalıya da mal bıraxa bilmirik. Bıraxan kimi canavar yeyir. Torpağı da satıb. Neçə dəfə şikayətə də getdi. Şikayətimizə baxan yoxdur. Heç kim də baxmır şikayətimizə qalmışıq belənsib. Heyvanlarımızda bizim də bu kənddə qazanc yerimiz heyvanlarımızdır. Ondan başqa bir qazanc yerimiz yoxdur. O izdə də o otlaq yeri dediyim kimi, onu da bələdiyyəmiz Cəfər Həmdullah satıb. Neçə dəfələrlə şikayətə də getdi. Baxmadılar şikayətimizə. Qaldı beləcək. Ona görə də heyvanlarımızı canavar yiyir. Otlaq yerlərimiz aerodrom tərəfdədir. Orada uzaqda setkalıya gəlir, kesin yol olmur ona. Bıraxırıq çalıya, malivanda canavar dəyir. Dəmir yolu da bu evlər var, evlərdən o anda dəmir yolunun üzrə bıraxılır. Oradan da qamışdan çıxır, yiyir də malivanı canavar.